Yoluxmalara əsas səbəb olan faktorları sadaladınız ki, yəni kökündə insanların nisbətən daha da rahatlaşması dayanıb, qaydalara tam olaraq əməl etməməsi dayanır. Amma hazırda da qeyd etdiniz ki, bugün həftənin ilk günüdür, bu rəqəm ona görə aşağıdır və sabahdan yenə yüksək olacağını gözləyirik. Bəs sizcə bu rəqəmlər artıma doğru gedərsə, hansı sərt karantin məhdudiyyətlərinin bərpası zəruri ola bilər? Mən bir infeksiyonist kimi düşünürəm ki, əgər rəqəmlər bir qədər də artarsa, görüləcək sərt addımlar mütləqdir, vacibdir və görünür ki, belə deyək də, biz bununla ancaq xəstəliyin qarşısını almaq iqtidarın deyil. Sərt tədbirlər müxtəlif həcmdə təyin edilə bilər. Bu, Nazirlər Kabinetinin yanında operativ qərargah tərəfindən qəbul olunur və aparıcı ekspert mütəxəssislərin belə deyək, fikirləri nəzərə alınır, müzakirə olunur. Nə həcmdə olmağı barəsində mən qəti fikir söyləyə bilmərəm. Ancaq görünür ki, yaxın günlərdə bu şəkildə davam etsə, bu tədbirlər qaçılmaz olacaq. Harada bir infeksiyonist olaraq sizcə harada daha təhlükəlidir ki, orada ehtiyac ola bilər? Və siz bir qədər artarsa, yəni bir qədər dedikdə hansı rəqəmi nəzərdə tutursunuz? Hazırda aktiv xəstə sayı 25.830-dur və gündəlik yoluxmada birinci günü çıxsaq biz 2000 üzərindədir. Bəli, hər gün 2000 üzərində yoluxma sayı var və bu rəqəm az da olsa, az templə olsa da artmaqdadır və soruş söylədiniz hansı yerlərdə. Əlbəttə, harada toplaşma yerləri var, ictimai yerlər. Bunlar böyük kollektivlərin olduğu yerlərdir, sözsüz, böyük müəssisələrdir, ictimai nəqliyyatı. Bax, bu sahədə məktəblər bildiyiniz kimi bağlandı. Ona görə artıq böyük şəhərlərdə, aradakı yoluxma sayı çoxdur. Bu şəhərlərdə artıq məktəblər fəaliyyət göstərmir, hansı ki, bildiyiniz kimi son zamanlar yeniyetmələr və məktəblər arasında yoluxma sayı bir xeyli artmışdır və bu vaxtında yetmiş bir qərar olduğunu düşünürəm. Azər həkim, qeyd elədiyimiz kimi, yəni son günlər ümumiyyətlə artıq bir müddətdir ki, biz yoluxma sayında bu cür artımı müşahidə edirik. Bir neçə dəfə bu mövzunu müzakirə eləmişik və mütəxəssislər bildirirlər ki, koronavirusun mutasiyaya uğrayan yeni növləridir bu sürətli artıma səbəb olan. Amma qeyd olunurdu ki, bu yeni növ ölümcül deyil, sadəcə olaraq sürətlə yayılır. Amma biz gündəlik olaraq gələn rəqəmlərdə ölüm sayının da artdığını müşahidə edirik. 30-un üzərindədir. Hətta bazar ertəsi olmasına rəğmən ölüm sayı çox yüksəkdir, 34 nəfər dünyasını dəyişib. Sizcə bu cür statistikanın artımının və hətta ölüm sayının çoxalmasının əsas səbəbi nədir? Mən düşünürəm, ölüm sayı, gündəlik ölüm sayı, tam və ağır xəstələrin sayına uyğundur. Baxın, yəni ölüm halları qeyd günü və bazar günü bilməz. Ağır xəstələr içərisində ölüm halları gündəlik olaraq müşahidə olunur. Tabi qeyri-adi bir rəqəm yox qaldı. Ölümün yoluxma sayına olan nisbəti, əgər biz əvvəlki, yəni keçən il və axırıncı kükrəyiş vaxtı, axırıncı dalga vaxtı rəqəmlərə diqqət edəcək, amma uyğundur. Yəni, nə qədər ölüm sayı çoxdur, bir o qədər ağır xəstə sayı çoxdur və nə qədər ağır xəstə sayı çoxdur, bir o qədər də ölüm halları çoxdur. Mən düşünürəm ki, bu sonuncu artım zamanı, sonuncu dalga deyəcək, bu dalga zamanı əvvəlki dalgalara nisbətən ölüm sayının artması müşahidə olunmur. Amma azalma da müşahidə olunur, mən deyərdim ki. Yəni, keçən dalgada nə qədər xəstə sayına nisbətən ölüm halı vardırsa, bu dəfə də həmin qədər var. Sadəcə bir fərqi, nisbi bir fərqi mən qeyd elərdim. Son zamanlar gənclərin yoluxması daha çoxdur və gənclər arasında daha cavan, gənc yaşlı insanlar, daha cavan insanlar arasında ağır xəstə və ölüm halları təəssüf doğurur və ancaq bu qaçılmazdır. Kim yoluxursa onların içərisindən müəyyən bir qism insanlar ağırlaşacaq və ölüm halları olacaq. Bu yerdə mən bir şəxsi fikrimi də bildirim. Yəni, müraciətlərdə biz diqqət edirik ki,
yine de insanlar çok geç müracaat ediyor. Ben vatandaşlarımıza, insanlardan çok xahiş ediyordum ki, yani vaxtında hekimlere müracaat edin. Hastalığı ciddi alaq ve vaxtında müracaat ettik de vaxtında tibbi yardım. Biz təmin olduqda onda ağırlaşmalar olmayacak ve ölüm halları olmayacak. Bəzən insanlar çok ağır vəziyyətdə xəstəxanalara müraciət edirlər. Sonra həkimlər də belə deyək də gücsüz olurlar. Həkimlərin də gücü azalır. İş həcmi artır. Bu da başqa digər problemlərə yol açır.